İstanbul'da dünyanın ən böyük turizm sərgilərindən biri olan Şərqi Aralıq Dənizi Beynəlxalq Səyahət və Turizm Sərgisi öz işinə başlayıb. Sayca 25-ci olan Beynəlxalq Sərgidə Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosunun nümayəndələri milli stendimizlə təmsil olunur. Sərgidə eyni zamanda 5 yerli turizm şirkəti, 1 mehmanxana qrupu və Azərbaycan Hava Yolları da iştirak edir. Azərbaycanın işğaldan azad olunan ərazilərinin turizm potensialı, Zəngəzur dəhlizi və bu dəhlizin imkanları da təbliğ edilir. Qeyd edək ki, Türkiyənin turizm naziri Mehmet Nuri Ersoy Azərbaycanın stendini ziyarət edib və ölkəmizlə bağlı fikirlərini bölüşüb. Sərgi fevralın 12-sinə qədər davam edəcək. Biz burada həm ənənəvi Azərbaycan turizm məhsullarını, marşrutlarını təqdim edirik, həm də ki, əlbəttə ki, işğaldan azad edilmiş torpaqlarımızın turizm potensialını, o cümlədən Şuşanı, Kəlbəcəri, Laçını və s. sərgiləri və biz görürük ki, maraq böyükdür və bu maraq bizə ənənəvi olub və bu işğaldan azad edilmiş ərazilərdən bağlı həm də yeni bir aktivliyi hiss edirik.